1992-ci il may ayında Şuşanın işğalından sonra ermənilərin hədəfi Naxçıvan idi. Ona görə də həmin vaxt ermənilər Sədərə istiqamətində aramsız hücumlara başladılar. Tağı da o zaman dünyaya göz açır. Atası deyir ki, mən döyüşlərdə idim. Heç xəbərim yox idi ki, şəhidimiz dünyaya gəlib. Vətən igidlərinlə əyilməz başım, müqəddəsdir oğluna torpağın daşım. Tağı hərbi qulluğuna başa vurandan bir müddət kənddə hərbi müəllim kimi fəaliyyət göstərir. Vətənə olan sevgisi bununla yetmir və fəaliyyətinə hərbçi kimi davam etmək istəyir. Nəticədə ordu sıralarında kiçik çavuş rütbəsi ilə müqəddəs xidmətinə başlayır. Əmanət ol, şəhid qardaşım. Allahın emaneti, cennetinin ziyneti. Müəllim işləyirdi, hərbi müəllim idi. Yəni, meylisi dədən ilə hərbi aid idi. Mənim özümün də formasımız var, bir də baxır, müəllim uşaq üçün geyinirdi. Bir gün gəldim, baxdım bu səfərə gedən adam bilinir evdə siz olunur. Ay, bala, hara geyirsən? Ata, gedirəm da milli orduya. Ay, bala, etmək eləmə. Səhər geyirsən işə, axşam qayıtırsın evə. Yox, ey, gedirsən. Nəsə getdi, imtihanların zadını verdi, qəbul oldu. Orada kiçik çavuş rütbəsini aldı. Sonra bir müddətdən sonra baxdım, yenə hazırlaşır. Dedi, gedəcəm xüsusi təyinatlı kəşfiyyata. Mən nə demək olardı? Onun arzusu oldu vətən müdafiəsində iştirak eləmək. Mən onun qarşısında heç nə deyə bilmərəm, deyərəmsə, heç özüm bağışlamana. Orada bir müddət xidmət edəndən sonra zəng elədi ki, bəs gedirik Qarabağa. Ata deyir, könüllü surətdə çıxdım qabağa, mən dedim ki, gedirəm Qarabağa. Bu da getdi. Fətəhin müzəfiəsində hər bir Azərbaycanlı fəxr eləyər ki, əmək olsun. Əzizdir hər qarışım. İllərə örnək oldu bu haq savaşın. Tərlan kimi ötüb keçdin, ən uca zirvəni seçdin, Allaha əmanət. Müharibəyə könüllü yollanan ilk xüsusi təyinatlar dəstəsindən olan Tağının BBC ilə diyaloqu onun yaxınları üçün ən əziz xatirələrdən biri kimi qalır. Allaha əmanət ol, şəhid qardaşım. Buradan BBC-nə zəng eləyir, BBC-nə deyir ki, BB, bəs gəlir Bakıya tərəf Qarabağda, döyüşlərdə iştirak edir. BBC də narahat olur da, deyir, ay Tağı, sən nə işin qalır, sən elə orada olmaz sərhət bölgəsindəsiniz. Xeyr olmaz, axırda qayıdır, deyir, BB, elə sənə bir də zəng eləyim. Elə söz deyinə ki, mən sənin telefonunu açsın, mən inciyərəm səndən, mən o söz demə. Döyüş əmrini dəqiqliklə yerinə yetirməyi bacaran şəhidimiz mükəmməl hərbi bilikləri ilə öz əsgərlərini, döyüş yoldaşlarını qorumaq öhdəliyini canı bahasına yerinə yetirmişdi. Onu ziyarət edən döyüş yoldaşları Tağının mərdlik və qəhrəmanlıqlarından ağız dolusu danışdıqca böyük fəxarət və gürur hissləri ilə qabarır ata ürəyi. Təbriz Zeynalov var, özünün dediyinə görə 25-30 nəfərin ermənin leşini atmışdı yerə. Dedi, Tağı belə bir oğuldu. Onu Çinində döyüş bölgəsindən çıxardır, planşeti ilə, silahları ilə ki, bir dedi, Allah eləməsin, düşmən əlinə keçməsin. Sonra döyüş yoldaşı Murad var. Murad deyirdi ki, bizi sardılar mühasirəyə ermənlər.
Minnətdar olsa müasirədən tək çıxdı. Müasirədən çıxdı, ermənilərin arasına keçdi. 34 dənə ermənini məhv eləyibdi və döyüş yoldaşlarını həmin müasirədən xilas eləyibdi. Döyüş yoldaşı Kəram var. Deyirdi İlham əmi, sənin oğlu sayəsində biz burada sağaq gəlmişik bura. Deyirəm, ay qulam, nə olur, nə sözdür? Deyir, Şahmat Fasan minəmiyyatı ermənilər salırdı. Biz deyir, hesablamırdı, da biz əsgəriş. O ancaq döyüş qabiliyyəti var idi, bilirdi. Deyirdi ki, biz istəyirdik yerimizi dəyişək, onu görə ki, ermənilər atmasın. O deyir, bizə əmr elədi ki, sizə əmr eləyirəm, yerinizdən çıxmayın. Biz deyir, haradasa nəzərdə tutmuşduq ki, həmin mövqeyə gedək. Bu deyilən bir 5 dəqiqə sonra, biz də onu əlbəttə, bizim böyüyümüz idi, komandirimiz idi, tərpənmədik yerimizdən. Deyir, həmin yerə Şahmat Fason minəmiyyatlar salındı. Sonra deyir, gəldi, deyir ki, nə yaxşı var imişsin, ay komandir. Yoxsa biz də şəhid olacaqdıq, deyir. Qayt da deyir ki, kaş biz də şəhid olaydıq. İllərdir ki, azərbaycanlılara qarşı haqsızlıqlar edən mənfur düşmənə döyüş meydanında Azərbaycan oğulları elə zərbə vurdu ki, həmin o düşmən Azərbaycana tərəf baxmağa bir daha cürət belə edə bilməz deyən ata özü bu döyüşlərdə iştirak etmədiyi üçün heyfsilənsə də qəhrəman övladı və 2782 şəhidlə qürur duyduğunu bildirdi. Şəhidin Füzulidən başlayan döyüş yolu Hadrut istiqamətində gedən döyüşlərdə başa çatır. Oktyabrın 30-unda işğaldan azad edilən hər torpağımıza sancdığı bayraqdan da uca zirvəyə, şəhidlik məramına yüksəlir. Göz açdığı Qeyrət qalası olan Sədərək rayonunun Şəhidlər xiyabanında son mənzilə yola salınır. Özündən sonra ailəsinə yalnız fəxarət hissləri və 4 yaşlı Yusifi miras qoyub gedir. Həmin Yusifi ki, anası onu atasının layiqli davamçısı kimi böyüdəcək. Fəxr edirəm ki, Tağı kimi bir insan həyatımızda olub. Oğlumun qəhrəman atasıdır. Şəhidimizlə fəxr edirik. Oğlumu da şəhidimizə layiqli, vətənpərvər, millətini, dövlətini sevən bir oğul kimi böyüdəcəyim üçün çox sevincliyəm. İnşallah onun adına layiqli bir övlad olar. Atası kimi böyüyəndə də atasının qəhrəmanlıqlarını eşidib, bilib, fəxr edər və atasının yolunu gedər. Gün gedəndə, ay gələndə gəl oğlum. Cihan yanar sən güləndə gül oğlum. Bir yol vardır, hak yoludur, bul oğlum. Yeri bilmek, göğü bilmek bil oğlum. Çabuk büyü, çabuk yetiş tez oğlum. Çakal gezen şu dağlarda gez oğlum. Ruhun şad olsun, şəhidim, övladın, atan, anan. Bütün sevdiklərin artıq azad və əmin aman Azərbaycanda yaşayır. Bütöv Azərbaycanı xalqına ərmağan edən vətən oğullarımıza daim borçluyuq. Elnurə Tahir, İlkin İlyazov, Xəbərlər.